Hər gün 10 minlərlə məişət texnikası alınır və bəzən də alıb evə gətirdiyimiz texnika işləməyə bilər. Bəs belə olan halda istehlakçının hansı hüquqları var? O baxır hansı bir əşyədir də. Tutalım ki, paltar yuyan maşın. Mağazinə apararam, əlbəttə. Garantiyası varsa, nəyə görə? Mütləq mağazinə aparmaq lazımdır. İndi ustalara inam yoxdur. Özüm xarab eləmişəmsə, onda özüm də təmir eləməliyim, təbii. Əgər zəmanəti varsa, qaytarım aldığım yerə, oradan dəyişdirəm ya da təmir elətdirəm. Məişət texnikasını alan zaman qiymət, marka, keyfiyyət ilə maraqlanırıq. Amma məhsul almaq üçün bu göstəricilər yetərli deyil. Malın komplekt olması, istehsalçı haqqında məlumat, qısa notasiyası ilə tanış olmaq vacibdir. Əks halda işləməyən texnika ilə üz-üzə qalmağımız qaçılmazdır. Belə ki, ötən ilin eyni dövrü ilə müqayisədə anti-insar və istehlak bazarına dövlət nəzarəti xidmətinə daha çox istehlakçılar məişət avadanlığı ilə bağlı şikayətlər ünvanlayıblar. Digər bir hallar da mövcuddur ki, məhsul əldə edilərkən bir neçə gün, yəni 14 gündən daha artıq müddətdə zəmanət öhdəlikləri mövcud olduğu müddətdə hər hansı istehlakçı tərəfindən qüsur aşkar edilir. Bu zaman istehlakçının hüququ ondan ibarətdir ki, həmin sahibkara üst tutaraq həm məhsulun dəyişdirilməsini, qaytarılmasını tələb etsin və yaxud o məhsulun təmiri ilə bağlı çəkdiyi xərcləri tələb etsin. İstisna hallar var ki, alınan mallarda qüsur olsa belə həmin məhsullar dəyişdirilmir. Məhsulun əmtəə görünüşü pozulmuş olsun və yaxud da ki, hər hansı bir batığı və yaxud da cızığı olsun. Biz bu halda 14 gün ərzində məhsulda problem olsa bilə o məhsulu dəyişdirmir. Dəyişdirilmə və qaytarılma ilə bağlı sahibkar hər hansı qanun pozuntusuna yol verərsə, cərimələnə bilər. İnzibati Xədalar Məcəlləsinin 444-cü maddəsinin 2-ci bəndinə əsasən, həmin şəxslər 600 manatdan 900 manata dək cərimə sanksiyası ilə üzləşə bilərlər. Leyla Abbasova, Elnur Abbasov, Qəhrəman Məmmədov, Xəbərlər.